Kəndə aldıqlarımızı bugün paylaşmaq istəyirəm. Kəndə və bəzi şeylər də özüm üçün. Kəndə aldığımız bu vedrə, şvabra ilə bir yerdə. Qiymətlər burada, bilməm, nəsə biraz ucuz gəldi, bilməm. Orada necədirsə, Sumqayıtdə bunlar. Məsəl üçün cürbəcür qiymətləri var idi. 14 manata var idi, 15 manata var idi, 20 neçəsə manata var idi. Bu 18 manata idi. Bu isə hamam üçün almışam bunu. Pol yaş olmasın deyə. Metlax. 6 manata. Səhvləmirsə 6. Hə, üstündə 6 manat yazılıb. Bu həyəti sulamaq üçün, gülləri sulamaq üçün 3 manata. Bu mənimkindən biraz yekədir. Bu isə belənçi qablardır. 6.60-a. Mən bunu Sumqayıtdan özümə almışdım. 7 manat neçəsi qəpiyə idi, səhvləmirəmsə. Bu da 6.60-a idi. Bu da saxlama qablar. 5 dənəsi bir yerdə. Bu belə. Sonra açıb göstərirəm. Belə ki, bir-birinin içindədir. Sonra belə bir qatışdırandı, çalan bu neçə idi? 3-20-yə. Bələncisini götürdüm ki, o çıxanlardan olmasın. Kətdə var, burası çıxır deyə. Bu da məsələşir. Belə bir orqanizer var, 1-20-yə idi. Bu da yaxşıdır. Ucuz marketdə bunu mən neçəyə gördüm? 2 manat neçəsi qəpik idi. Şpilkalar da 1 manat. Bu da 3-ü bir yerdə 1 manat idi səhvləmirəmsə. Və belə doğrama lövhəsi 4.80. Tosması oxşur. Dəqiq bilməm nə materialdırsa, granit və kimi. Bunu özümə aldım, silikon kovrik. 6.20-yə. Orada baha idi, burada baxanda. Bir də belə bir dəsmallar idi, çox xoşuma gəldi, yüp yumuşaq. Belə bir dəsmallardı, yüp yumuşaq. Birini özümə aldım, birini də kəndə aldım. Qaynanam giləm. 2 dənəsini birincisi. Bu neçəyə idi? Bu 2.50-yə idi biri. Və belə bir magnetiklər gətirdim. Üç dənə. Bunlar da biri 70 qəpiyə idi. Soyuducuya yapışdırmağa. Biz artıq evə qayıtmışıq. Hər yer toz torpaq. Burada iş gedirdi deyə. Ona görə bunlar yerində deyil. Stollarımız. Güllərim də quruyur. Çox sağ olsun baldızım. Yaxın qalırdı bura. Suluyurdu. Var hər yer. Toz basıb hər yeri. Quruyub. Ağaclarımız can verir. Gülüm də solur. Buralarda ki ot basıb. Əncil ağacımız büzüşüb, bu quruyub. İşim çoxdur, ev vapşı toz basıb.
Baltaları yer bir yere eleyim, yığıştırım. Ondan sonra evleri yığıştırım. Bir daha selamun aleyküm hanımlar, kanalıma hoş gelmişsiniz. Kentten gelenden evleri yığıştırdım, heyeti de yığıştırdım da sabrım çatmadı her defa çekmeye onlara. Sabrım çatmadı deyende ki bildiğinizi göre bilirsiniz ki hicablıyım. Ona göre paltar giyinip bir şey eleyip üstü de yığıştırıp başımı bağlayıp da yani yığıştırıp eləmək biraz çetin meseledir. Hem de ki uzun prosesdir. Görünmədən çəkilmək üçün vəbşi çətin olur çəkilmək. Ona görə biraz yəni ki düzdü çəkiliş edənlərə hamıya çətindir. İki qat işləri çətin gedir də. Çünki çəkiliş edəndə çox uzun çəkir. Amma bizim kimi yəni hicablılar görünmək istəməyənlər bir də ki 5 qat məncə çətindir. Çəkiliş görmək, eləmək. Mən işlərimi görürəm, məsəl üçün, çəkiliş bir hissəsini eləyirəm, sonra
Yenimi dəyişib sonra davam edirəmişim ki rahat olsun deyə. Hamısını da çəkmək olmur. Hər bir işi DJ sizinə məcburdur çəkilmək. Daha bu işə başlamalıyamsa davamını da gətirmək istəyirəm. İnşallah ki bir gün də xeyrini görərdim. Ona görə çəkməyə də davam eləməyə də istəyirəm. Amma kətdə çox çəkiliş eləmişdim. Demək olar ki, dalbadal neçə dəfə video paylaşmışdım. Sadəcə olaraq biraz baxışların zəif olmağını görəndən sonra biraz həvəsdən düşdüm, düzün desəm. Yəqin hamı istirahətdədir, ona görə baxan az olur. Ona görə indi daha evə qayıtmışam, evə də qayıdandan işlərim çox olub, videom gecikib. Adətən həftədə bir dəfə qoyuram. Kətdə olanda düzdür, demək olar ki, hər gün qoyurdum bir müddət. Ondan sonra üzr istəyirəm, qonşuda səs-küy var. Yəni, bizim uşaqların səsləri deyil, bizimkilər evdə oturublar, televizora baxırlar. İstədim güya ki, çəkiliş eləyim, çıxım, burada da səs-küy var. Neçə gündə çəkiliş eləməyə vaxtım olmurdu. İndi dedim, həm iş görmüşkən, düzdür bir dəfə həyəti yığışdırmışam, eləmişəm. İndi ikinci dəfə də gələndən yığışdıram. Gözləyirdim ki, çəkilişə yığışdıram. Sonra səbrim çatmadı. Dedim, yox, yığışdırmalıyam mütləq. Pis gündə idi. Biz kətdə olan müddət burada da iş gedirdi həyətimizdə. Qonşumuz iş görürdü bizim həyətimizdə. Ona görə kraska işləri, divarların kraska işləri. Ona görə bura dağınıq idi həyətimiz. Suluyum. Suluyum eləyim, sonra bağı da gedim suluyum. Balaca bir bağımız var, oranı da biraz suluyum. Oranı da ot basıb, ot təmizləmək üçün yoldaşım bir şey alıb gətirsin. Oranı da təmizləyərdik. Hələ ki, vaxt olmayıb. İnşallah onu da təmizləyərik. Burada kraska ilə batıb gərək rəngləyim təzdən. Bu gül biraz solub elə-belə. Bir iki yarpağa solub deyəsən. Təzdən rəngləyim gərək.
Qabağımız buranı temizlemeliyim. Köhnə yorğanımız idi. Həmişə əl altında olan yorğandı. Yudum, sərdim. Burada tikan, ot basıb. Temizlemek lazım. Temizlemek için bir şey lazımdır. Elinle temizlemek olmayacak bunları. Bir ay müddətində bugüne düşüb buralar. Üzümlerimiz de maşallah. Böyle. Boldu. Bunlar biraz uzun sov üzümlerdi. Kızarır. Bir yumuş alıp. Geçen olur bu üzümler. Prosta tez xarab olur nəsə. Bilmem ağacda xəstəliyi var ya nədirsə. Belə çox olur. Məsəl üçün bunların hamısı əmələ gəlmir də. Bəziləri əmələ gəlir, geçen olur. O birilər də tez xarab olur. Bir də bu ağacımız. Yaxşı. Qara üzümdür bunlar. Bunlar da solur. Solub. Gerek bunlar da suluyum yaxşıca. Geçen neçə dənə ağacımız olsa da belə, ama bar vermək çok zayıfdır nəsə. Nar ağacımız məsəl üçün ən birinci ağaclarımızdan biri bu ağacdır. Gavalı ağacı deyirlər də deyəsən. Gavalı ağacı belə necə gavallardır, belə sarı yumru, şirin. Ən birinci ağacımız budur. Bura köçəndən ev tikilməyə başlayanda əkdiyimiz ağacdır. Bu da ki neçə il deyim indi 8 il bundan qabaq. Ən balaca, ən birinci ağacımızdır, amma ən balacası budur. Həm elə gəlmir bundan o tərəfə. Nə eninə biraz gedib, bu uzunlamasına getməyib. Bir də bunlar ağacıdır. Heykədə heç gül açır, sonra güllər də düşür. Bunda da ki ən azı hardasa 10-15 dənə belə gəvalı məhsul verir işte. Ondan sonra bir də bu vişnə ağacımız. Yox, bu deyəsən gilas idi. Vişnə biri burada var idi. O da məhsul yaxşı vermirdi deyə onu kəsdik. Bu isə gilasdır, ağ gilası idi. Səhv eləmirəmsə, heç bir dəfə də məhsul görməmişik bundan. Bu yolka ağacımızda məsəl üçün 10 dənə yolka ağacı kətdən bizə göndərmişdilər. 10 dənəsindən cəmi bir dənəsi sağ qaldı. Bax, bu boyu deydi ya, gətirəndə. Elə belə hara gəldi, əkdik. Dedi, onsuz da öləcək deyə. Evinin qabağını əkmişdi ya belə. Əmələ gəlməli idilər. Obsilər hamısı öldü, birdən bu qaldı. Bunu da elə belə bura əkdik ki, inanımız yox idi, çıxacaq deyə. Amma maşallah, nə boyda olub. Bu da gilasdır deyəsən. Bu armud idi, səhvləməmişsə, qurumuşdu bu. Bu su hissəsini bura eləmişdi, deyəsən suyu çox olub, yağışlar yağan müddət, ona görə soldu. Dedi, şey öldü də, amma kətdən gəlindən sonra görürük nəsə qalacaq. Oradan budaq verib, nəsə çıxmaq istəyir. Bu da əncil ağacımızdır. Qəşəng ləzzətdə əncillər alır, yumuşaq, tumsuz, sarı, belə qəşəng. Amma ki, zəifdir ağac. Çox seyrəkdir yarpaqları. Amma bu ağac ona baxanda yaxşıdır. Bu da eyni şeydir. Buradan kəsdiyimiz budaq idi. Buraya əkmişdik. Bu yaxşıdır. Bir də o ağac. O da həmçinin bir tərəfi solub. Şaftalıdır deyəsən, səhv edəmirəmsə o. Nəsə ağaclar bizdə əmələ gəlmir qəşəng. Yaxşı böyüyürlər. Amma ki, məhsul vermir. Məhsuldar deyirlər. Onların hamısını təmizləmək lazımdır. Bura baxız, ucə mən boydadır. Otlar buradakı. Hamısını qəşəng təmizləmək lazımdır. Bunlara da su verim indi. Daha onu çəkməyəcəm. Sonra özüm sulacağım, onsuz da o prosesi çekmişim. Bu bir ağacda, ağaclarımızdaki de evin qabağındaki üzümlerimizi göstereyim. Bir de üzüm burada yaxşı yetişir. Bu da yaşıl yumru üzümlerdir. Bu isə xırda kişmiş üzümlerdir. Hala ki, indiden hiç açmamış, uşu quruyub bəziləri yetişmemiş yani.
kuruyorlar. Bu siren ağacımızda her yıl geçenek açırdı sirenler. Bu yıl nasıl açmadı gülleri. Bu da ki hansısa bir ağacdı, kışda, yayda hemşe yaşıldı. Ama bilmirəm ne ağacıdır, hiç bilmirəm. Özümüzə kimşi bu çıxıb, yoxsa öz-özünə çıxıb. Deyəsən öz-özünə çıxıb məncə bu. Hiç biz əkməmişik. Plansız yetişib. Bunları hamısını bir yerdə əkmişdik. Bunlar onlara baxanda biraz yaxşıdır. Bunu da emin o vaxtı əkmişik. Bu nəsə büyümür. Balaca qalıb. Bir tərəfi də kətdən gələndən sonra suva pişir solub. Bu evin qabağındakı torpaq evin arxasına baxanda daha güclüdür. Yəqin bura çox torpaq yumuşaqdır. Ona görə bura daha çox qulluq eləyirik evin qabağında olduğuna görə. Orada qulluq eləyirik. Sadəcə olaraq oranın torpağı nəsə zəifdir elə bilir.